minnətdarıq Nazirə xanım, keçin. Maşın ətrafında siz iştirakçısınız və dəfələrlə dedi ki, sözün üstündə duracağım, söz vermişdim ki, çıxardacağım. Amma bu sən demə sınav idi, həm öz sınav idi, həm iştirakçılar sınav idi, həm tamaşaçılar və hər biri üçün bir ürək dolusu, qucaq dolusu sevgilər söylədi Nazirə Səfərli. O deməkdir ki, maşında yalnız bir nəfər bugün şovunu tərk edir, o da Rəngiz Allah verdi, o da qayda pozuntusundan. Bəli, əziz dostlar, mən xatırladıram ki, maşıniyyəti şovusunda bugün... Nazirə Səfərli hələ də iştirakçıdır və Nazirə Səfərli ilə bərabər biz bugün maşının digər iştirakçıları ilə davam edirik. Nazirə Səfərli, Ramar Musayev, Xosə Bernard.